Bismillahir-Rahmanir-Rahim. Er-Rahman, alim el-Qur'an, al xalqa'l insan. Allahın salamı olsun siz, əziz, dəyərli, möhtərəm bizi izləyən hər kəsə. Bu gün sizinlə mərhəmət hissi ilə bağlı danışacağıq. Bucar Rəbbimiz, yenilməz qüvvət, qüdrət sahibi olan Allahımız Qurani-Kərimin Er-Rahman surəsində belə ayə ilə başlayır. Er-Rahman Rəhman və mərhəmətli olan Allah. Alləməl Quran. Qurani peyğəmbərə təlim etdi, öyrətdi. Xalaqəl insan. İnsanı yaratdı. İnsanın yaradılışı uca Rəbbimizin mərhəmət hissindən irəli gəlir. Mərhəmət insanın ən gözəl xüsusiyyətlərindən biridir. Mərhəmət insanın fikri ilə onun iradəsi ilə bağlı olan bir xüsusiyyətdir. İnsanın fikrinin formalaşmasında və dünya görüşünün artmasında onun əslində vaxtında nə ilə məşğul olması ən ümumdə səbəblərdən biridir. İnsanın yaşadığı mühitdə oxuduğu məktəb və ətrafında olan insanlar və sosial hadisələr Milli dini, adət-ənənələr insanın fikrinin formalaşmasında və dünya görüşünün artmasında bilavasitə önəm kəsb edir. Əgər insanın özündə mərhəmət hissi olarsa, o ətraf mühitə də mərhəmət hissini aşlıya bilər. Çünki ictimai islahatın yolu fərdi islahatdan keçir. Əgər O hissi mən özümdə formalaşdırmışamsa, yaşadıramsa, onu ətraf mühitdə, çevrəmdə olan insanlarda da onu yaşatma imkanına və iqtidarına malikəm. Bir insanın mərhəmətli hiss mərhəmətli olması təbii bir hissdir. Çünki ayədə qeyd olunan Er-Rahman xiləkal insan. Mərhəmətli olan Allah insanı yaratdı deyə ki Qur'an-Kərimdə keçir. Buradan biz bu qənaətə nəticəyə gəlirik ki, insanın mərhəmətli olması onun fitrətində, onun xilqətində, onun genofonunda, yaradılışında öz əksini tapmış. Amma biz cəmiyyətdə qarşılaşırıq mərhəmət hissinin olmadığı insanlarda. Necə səbəbdən yarana bilər? Başlıca səbəblərdən biri də Mərhəmət hissini yanlış başa düşmələri və yanlış anlamaları nəticəsində baş verir. Əgər insan mərhəmətli olarsa, xeyirxah olarsa, onun mərhəmətli olması və xeyirxah olması cəmiyyətdə də öz əksini göstərər, müsbət izlərini, təsirlərini buraxar və çalışmalıyıq ki, biz insanlarla, çevrəmizdə olan hər kəslə mərhəmət hissi ilə davranaq. İrham, turham. İnsanlara rəhmet, onlarla mərhəmətlə davran ki, sənə də rəhmet etsinlər və səninlə də mərhəmətlə davransınlar. Uca Rəbbimizdən diləy və istəyimiz budur ki, bütün insanlara mərhəmətli olmağı, yəni sözün həqiqi mənasında əsl insan kimi formalaşmağı nəsib etsin. Və bir şeydə unutmayaq ki, bu məlumdur, dünya mərhəmətli insanların üzündən ömür sürür və bizləri də Uca Rəbbimiz mərhəmətli insanlardan qərar versin.